Yeni Zelandiyanın Christchurch şəhərində martın 15-də məscidlərə silahlı hücum edən cinayətkar Brenton Tarrant məhkəmə qarşısına çıxarılıb. Qalan News xəbər verir ki, məhkəmədə cinayətkarın 2 müxtəlif psixi sağlamlıq testindən keçirilməsinə qərar verilib. Prosesdə Tarranta hakim və vəkillərin qərarlarına etiraz etmək haqqı verilməyib. O da bu vəziyyətə dair hər hansı bir söz deməyib. Cinayətlə bağlı növbəti məhkəmə prosesi iyunun 14-də keçiriləcək. O hazırda Paramaribo şəhərindəki xüsusi mühafizə olunan Auckland həbsxanasında bir nəfərli hücrədə saxlanılır. Xatırladaq ki, 27 yaşlı Brenton 50 müxtəlif cinayət və 39 cinayətə təşəbbüs ittihamları ilə günahlandırılır. Ona qarşı ittihamların artacağı gözlənilir.